Artıq 6 ildir ki, Azercell ailəsinin bir üzvüyəm. Bu müddət çox olmasa da mənim üçün çox vacibdir və dəyişikliklərlə dolu bir müddətdir. Bu müddət ərzində mən səsi titriyən fidandan, qorxan fidandan, bugünkü fidana gəlmişəm. Həyatımın ayrılmaz bir parçası olan Azercell-lə böyümüşəm, inkişaf eləmişəm və həyatımın ən yaxın və əziz insanlarını, doğma insanlarını məhz bu şirkətdə əldə etmişəm. Vaxtıyla öz işimi, öz biznesimi qurmaq istədikdə kimə müraciət edeyim, hara gedim, necə edim suallarım, problemlərim var idi və təəssüf olsun ki, kimə müraciət etməyimi bilmirdim. İndi öz biznesimi qurmasam da, lakin ən azından bu işi başqalarına eləməyə kömək edirəm, dəstəkləyirəm. Azercell-in Barama İnnovasiya və Sahibkarlıq Mərkəzində istedadlı gənclərə və öz ideyalarını biznesə çevirmək istəyən insanlara kömək edirəm. Sevdiyim və bacardığım bir işi görürəm, pozitiv bir mühitdə çalışıram, hər gün yeni bir insanlarla tanış oluram, faydalı biliklər əldə edirəm. Düşünürəm ki, çox şanslıyam və Azercell bu şansı mənə verib, hazırda da sizə bu şansı verməyə biz hazırıq. Under the sun, the bastard sun.